Statistikanın bu qədər yüksək olmasına baxmayaraq, hələ də qaydalara biganə yanaşanlar var. Gəncədə sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarət gücləndirilib, şəhərin müxtəlif ərazilərində xidmətlərini davam etdirən polis əməkdaşları hələ də tələblərə tabi olmayan şəxsləri aşkarlayıb. Mən 200 manatım yoxdur. Mən verəndə öyle. Görüntülər Gəncənin Heydər Əliyev prospektində qeydə alınıb, hərəkətin intensivliyi müşahidə olan bu ərazidə yol polisi əməkdaşları daxili qoşunların şəxsi heyəti ilə birgə xidmət aparır. Əsas hədəf sərtləşdirilmiş xüsusi karantin rejiminin tələblərinə nəzarət etməkdir. Artıq bir neçə gündür Gəncə şəhərinin müxtəlif ərazilərində postlar qurulub. Bu postlarda istər piyadalar, istərsə də avtomobil sürücüləri bir qayda olaraq yoxlanılır. Təbii ki, heç bir icazəsi olmadan çölə çıxanlar polis əməkdaşları tərəfindən müvafiq qaydada cərimələnirlər. Sevindirici haldır ki, aparılan yoxlamalar zamanı əksər şəhər sakinlərinin qaydalara əməl etdiyi müşahidə olunur. Xüsusi icazəsi olmadan çölə çıxan şəxslərin əsasən piyada hərəkət edən vətəndaşlar olduğu müəyyən edilib. Belə şəxslər müxtəlif səbəblər səsləndirməklə özlərini cərimədən xilas etməyə çalışıblar. Göstərilir ki, evdən çıxmamış. İcazə alınır, sonra evdən çıxılır. Yəni, evdən qanunla çıxmalısan, icazə alıb çıxmalısan. Nə portalda adınız yoxdur, nə də icazə almamışsın. Bu ərazidə protokol yazılacaq, zibat protokol yazılacaq. Yəqin ki, bundan sonra bir də icazəsiz, maskasız çölə çıxmazsınız. Yoxlamalar şəhərin Şahsmanı Xatayı prospekti və Əziz Əliyev küçəsində aparılıb. Avtobuslarda sürücü və sərnişinlərin xüsusi icazəsinin olub-olmadığı diqqət mərkəzində olub. Mən Gəncədə yaşayıram. Tamam, yaşayış yerindən araç təqdim edin ki, Gəncədə yaşayın. Siz Samuq rayonunda yaşayırsınız. Samuq rayonunda da SMS sitəsi ilə Gəncə şəhərinə daxil olmaq olmaz. Siz karantin qaydalarını pozursunuz. Nə etməliyəm? Gəncədən çıxmalıyam. Sizə icazə xətalar məcəlləsi 211-ci maddəsindən 200 manat məbləğində cərimə yazılacaq. Sərt karantin qaydalarını pozduğunuza görə. Yazın, əgər icazəniz varsa yazın. Ümumilikdə şəhər sakinlərinin xüsusi karantin rejiminin tələblərinə riayət etməsi qənaət bəxşdir. Az da olsa yayınma halları var ki, onlar barəsində də polis əməkdaşları qanuna müvafiq tədbirləri görür. Gəncədə xüsusi karantin rejiminə nəzarət məqsədi ilə bu kimi yoxlamalar davam etdirilir. Fərid Mehdizadə, Natiq Hüseyn, Kamran Laiczadə, Gəncə.